Tovuz rayonunun Dondarquşçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanı qəsdən öldürməkdə təqsirləndirilən İlkin Süleymanovun vəkili Əlibaba Rzayevin müdafiəçisi olduğu şəxsə istintaq zamanı guya işgəncə verməklə etiraf edici məzmunlu ifadə verməyə məcbur edilməsi ilə bağlı səsləndirdiyi fikirlər həqiqəti əks etdirmir. Bununla bağlı Baş Prokurorluq məlumat yayıb. Belə ki, İlkin Süleymanov şübhəli və təqsirləndirilən şəxs qismində müdafiəçinin iştirakı ilə dindirilərkən törətdiyi əməli tam etiraf edib. O cümlədən keçirilmiş prosessual istintaq hərəkətləri zamanı müdafiəçisinin və hal şahidlərinin iştirakı təmin edilmiş, bundan başqa məhkəmə tibbi ekspertləri tərəfindən müayinə olunarkən eləcə də bir sayı istintaq təcridxanasına daxil olarkən İlkin Süleymanovun bədənində xəsarət və ya xəsarət izi aşkar edilməyib. İlkin Süleymanovun istintaq təcridxanasına daxil olana dək eləcə də sonrakı dövr ərzində hər hansı işgəncə və ya digər qəddar qeyri-insani yaxud ləyaqəti alçaldan rəftara məruz qalması barədə şikayəti daxil olmayıb. Cinayət işi üzrə intensiv istintaq hərəkətlərinin həyata keçirildiyi bir vaxtda ayrı-ayrı şəxslər tərəfindən heç bir hüquqi əsasları olmayan mülahizələrin səsləndirilməsi yol verilməzdir və istintaq araşdırmalarının maraqlarına zidd olaraq ictimaiyyətə yanlış fikirlərin formalaşmasına xidmət etməklə cinayət işinin istintaqına təzyiq kimi qiymətləndirilir.